Sifarişlərimi götürməyə getmişdim. Deməli bir şey diqqətimi çəkdi. Demək olar ki, bir çox məhsullar, hətta çox ötəsi məhsulların hər biri ICO seriyasıdır. Baxın, bu tərəfi yağdır. Bunlar hər biri yenidir. Bu da yeni məhsulumuzdur. Bu da yenidir. Bu bizim paştımızdır. Deməli göz ətrafı. Bu Beauty Lab'dan yenidir. Bu L'Oreal'ın deməli göz qapaqları üçün kremidir. Bu əl kremidir. Günəş çox təriflədi ki, Zeynəb bu kremlərdən al. Dedim vuracam Günəş. Sən nə desən mən onu da sifariş edəcəm. Yeni diş macunumuzdan sifariş etmişəm. Bizim yeni deməli greyfurtdur. Vitamania seriyamızdan. Demək olar ki, hər şeyin vurmuşam qızlar. Bu seriyamız endirimdədir, cüt alış-veriş edəndə. Qızlar bilir, mən son gün seriyasından sarı ürəyim gedir. Deməli, gündəlik bezlərdir. Baxın, burada skrabı var bədən üçün. Əminəm ki, bunun qoxusu qəşəng olacaq. Maye sabunlar olmazsa olmazım. Deməli, lak krem seriyası ən çox sevdiyim budur. Badamlı, şirin, qəşəng qoxusu var. Şirin qoxu sevənlər bunu alsın. Özü də çox qalıcıdır. Mən məhsullarımı təqdim etmirəm ha sizə. Sadəcə sevincimi sizinlə bölüşürəm. Ay, bu çox qəşəngdir. Baxın nə qoxusuna. Çox gözəldir. Möhtəşəmdir hər biri.